Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden Ukrayna'ya hərbi yardım göstərilməsinə dair memorandum imzalayıb. Ümumi məbləğ 600 milyon, müdafiə sahəsində olan yardım isə 350 milyon ABŞ dolları təşkil edir. Bu barədə xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk. Dövlət katibinə Ukrayna'ya təcili hərbi yardım göstərmək səlahiyyətini verirəm deyə memorandumda qeyd olunub. Sənəddə deyilir ki, Amerika Birleşmiş Ştatları dövlət katibi öz səlahiyyətləri çərçivəsində Ukrayna'ya 250 milyon dolar məbləğində təmənnasız yardım göstərməyin Amerika Birləşmiş Ştatlarının maraqlarına uyğun olub-olmadığını müəyyən etməlidir. 350 milyon ABŞ dolları isə Hərbi Nazirliyin müdafiə vasitələri və xidmətləri, o cümlədən təlim və məşqləri üçün nəzərdə tutulub. Qeyd edək ki, Rusiya fevralın 24-dən Ukraynada hərbi əməliyyatlar keçirir. Rusiya prezidenti Vladimir Putin bunun Ukraynanın delimitarizasiyası üçün lazım olduğunu söylüyor. Bir sıra ölkələr, o cümlədən Amerika Birləşmiş Ştatları Rusiyaya qarşı sanksiyalar tətbiq edib. Bugün, fevralın 26-sında isə Putinə qarşı məhdudiyyətlər tətbiq olunub.